yaşlı və gənc ailələr. Gənc yaşda ailə sahibi olub bunun dadını çıxaranlar, həmçinin də gənc olduğuna görə ailədə yaşanan problemlərin həllində çətinlik çəkənlər. Bəlkə də artıq salamlaşmamızdan mövzumuzun nə olduğunu təxmin eləmişsiniz. Əgər elədirsə, ekran qarşısına! Mövzumuzu təxmin eləməyinizə bir neçə saniyə vaxtınız oldu, amma bilirəm ki, təxmin eləyə bilmədiyiz. Xəyəli, biz tapmaca verməmişdik ki, onlar tapa bilsinlər və yaxud da tapa bilməsinlər, bunu müzakirə eləyək. İndi tutu mövzunu təqdim edəcək, onda hər kəsə hər şey aydın olacaq. Bəli, həmişə kimi tutu mövzunu təqdim eləyir. Bugün biz gənc ailələrdən danışacaq, yəni mövzumuz gənc ailələr. Elə mövzu ilk olaraq öz fikrimi bildirmək istəyirəm ki, biz də MAK kollektivi ilə bir yerdə gənc ailə sayılmış hesab oluruq. Bizim gənc ailəmiz 6 oğlan üzvü və 8 qız üzvü var. Yəni ki, qızlara oğlanları döyər. Pa. Kim kimi döyər bunu efirdən sonra müəyyənləşdirərik xəyalə. Amma indi istəyirəm ki, qonağımıza keçid almaq üçün Tutu xanıma söz verim. Yenə də Tutu xanıma, yəni xanımsız da olardı. Bugünkü qonaqlarımız gənc ailələrlə işləyən Xəzər Ailə Təlim Mərkəzinin əməkdaşlardır. Buyurun. Salam, xoş gəlmişsiniz. Mən istəyirdim, hər birinizə özünüzü təqdim eləyəsiniz. Nə işləm məşğulsunuz? Xəzər Ailə Təlim Məsləhət Mərkəzinin direktoru Ella'dır. Buyurun, mən də Xəzər Ailə Təlim Mərkəzinin psixoloqu, həm də ailə məsləhətçisi var. Çox gözəl, çox məmnun olduq sizinlə tanış olmağa. İndi mən istəyərdim ki, siz bu danışdığınız Xəzər Ailə Təlim Mərkəzi haqqında qısaca bir məlumat verəsiniz bizə. Mərkəzimiz 2012-ci ildə açılmışdı, aprel ayında və yeni açılmış bir mərkəzdir. Mərdəkən qəsəbəsində yerləşir. Biz çalışırıq öz mərkəzimizdə əhali ilə daha çox ünsiyyət quraq, əhali ilə işləyirik. Uşaqlarla, ailələrlə, böyüklərlə, yaşlı insanlarla. Çox gözəl. Bəs yəni, sizə bu nə verir ailə uşaqlarla, gənclərlə işləmək? Yəni, nə qazanırsınız buradan? Onlarla nə kimi söhbət aparırsınız? Bizim mərkəzdə, yəni konkret bizim mərkəzin formatı belədir ki, ilk növbədə biz gənc ailələrə yardım edirik. Necə bir yardım edirik? Tutalım, bir problemlə gəlir ailə, bilir ki, problemsiz ailə yoxdur. Problemlə gəlir və biz maksimum ailədə həm ailənin üzvlərinə, yəni anaya, ataya, həm də uşaqlara maksimum həm psixoloji yardımlar göstəririk, həm də lazım olarsa müxtəlif xidmətlərə yönəldirik onları. Daha çox problemlər nədən ibarət olur? Çoxu gənc ailə hansı problemə müraciət edirlər? Gənclər və problemi həll eləmə yollarını düzgün bilmirlər. Bəzən görürsünüz ki, problem gəlir o həddə çatır ki, artıq konfliktlər yaranır ailədə. Onunla irəli gələ bilər ki, heç bir məlumatları olmadan, yəni çox gənc yaşda ailə qururlar və belə deyək də təcrübəsizlik və çox da dünya görüşü olmadan ailə qurulur və bundan nədir? Bir şey misal gətirim ki, Avropa ölkələrində ailədən qabaq ailə məsləhətləşməsi deyilən bir anlayış var. Yəni evlənməmişdən artıq bizdə də bu var. Artıq bizdə də bu var. Şəxsən bəli. Mən özüm yəni sırf ailə məsləhətçisi olduğum üçün ailə qurmağa hazırlaşan gənclər ilk növbədə ailənin modelini qavramalılar. Ailədə nə etmək lazımdır, problemi necə aydınlaşdırmaq lazımdır. İlk növbədə ailə qurmamışdan qabaq gərək ki, bunlar öyrənsinlər bunu ki, ailə quranda daha rahat olsun və müxtəlif çətin problemləri həlləmə yollarını bilsinlər. Bəs sizin proqram və terapiyalarınız hansı istiqamətdə baş tutur? Mərkəzimiz 5 əsas istiqamətdə aparır xidmətini. Ən əsas bizim xidmətimiz himayədar ailələrə təlimlər keçmək, hansı ki, seçilmiş, qiymətləndirilmiş ailələrə peşəkar təlimlər keçiriləcək. Azərbaycanda bu bir ilkdir. Valideynlərə uşaq inkişafı üzrə təlimlər keçmək, hansı ki, 0-18 yaş təlim paketini biz valideynlərə keçirik. Və ən əsası isə ailə terapiyası və həmçinin uşaq terapiyası xidmətlərimiz də var. Bununla yanaşı bizim mərkəzə müraciətlər olur. Bir çox bilmirlər, hara müraciət eləsinlər. Məli, onu soruşmaq istəyirəm. Sizin necə əlaqə saxlamaq olar? ailəmaslahati.org.az Nömrələri və saytı görürsünüz. Yəni, sizin də əgər hər hansı bir probleminiz varsa ailənizdə müraciət edə bilərsiniz. Mənə maraqlıdır ki, mərkəzin əsas məqsədləri nələrdir? Mən bir şey qeyd eləmək istəyərdim ki, ən idealı budur ki, ailədə qadın və ya kişi öz xüsusiyyətlərini bilməlidirlər. Hər biri öz vəzifələrini öz öhdələrinə götürməlidirlər. Ancaq bəzən belə olmur, ailələr, həmçinin daha çox gənc ailələr ailəni rəqabət kimi
bilirlər. Rəqabət meydanı kimi bilirlər. Və ya da ki, qadın hüquqlarının tapdalanması kimi də gələ bilir. Təbii ki, bu da var, qadının hüquqlarının tapdalanması. Amma bəzən olur ki, tam əksinə. Belə məlum olur ki, daha çox mərkəzə qadınlar müraciət edir, daha çox da uşaq problemləri ilə. Yəni, kişilər azlıq təşkil edir sayca. Əslində, kişilər düzdür. Bayaq deyim ki, nisbət etibarını götürsək, kişilərin sayı azdır. Amma sırf gənc ailələr müraciət edir bizə. Mən bildiyim qədərlə bu deinstitutlaşma layihəsi çərçivəsində yaranmışdır və tam pulsuz olaraq müraciət. Mərkəzimiz deinstitutlaşdırma layihəsi çərçivəsində yaranılıb. Yəni bu xidmətlərin daha da aktivləşməsi üçün, bu xidmətlərin daha da yayılması üçün yaranan mərkəzlərdən biridir və tamamilə xidmətlər ödənişsizdir. Mərkəzimizin xidmətlərindən biri də təbii ki, himayədar ailə xidmətidir. Burada nədir? Biz burada mərkəzimizdə sırf həmin ailələrə təlimlər keçirik. Amma himayədar ailə deyəndə kimsəsiz uşaqların müxtəlif ailələr, yəni ailənin özün könüllü şəkildə uşaqları götürülən müəyyən bir müddətə, yəni 18 yaşına kimi uşaqları himayə edirlər. Bu, övladlıqla səhv salınmamalıdır. Bizim mərkəzdə də sırf xidmət buna yönəlib. Yəni həmin ailələrə ailədə düzgün model qurmaq, uşağı düzgün tərbiyə etmə yollarını öyrətmək və təcrübə mübadiləsi aparmaq valideynlərlə. Bundan sonra həmin təlimlərdə valideynə iştirak edəndən sonra onlara icazə veriləcək ki, həmin deməli uşaqları himayəyə götürsünlər. Bəs uşaqlar o ailələri öyrəşmir? Əlbəttə öyrəşir. Biz uşaqlara əvvəlcədən artıq izah edirik ki, siz ailə mühitinə gedərsiniz. O sizin yəni anatavız olmayacaq. Bunu uşaqlar dərk eləyirlər. Əslində bu deinstitutlaşdırmanın məqsədi nədir? Məqsəd odur ki, uşaqlar müəssisələrdən artıq ayrılsınlar. Uşaqlar ailə mühitinə öyrəşsinlər. Təsəvvür edək ki, uşaqlar dostlarının yanındadır, sevdiyi insanların yanındadır. Artıq müəssisədə deyil, hər hansı bir ümumiləşmiş kollektivdə deyil, sırf onlara yaxın olan, əziz olan insanlarlandır. Bu ailədə tutalım, 6 aydan sonra sual verdiniz ki, yəni öyrəşmirmi? Öyrəşə bilər, amma onların əlaqəsi kəsilməyəcək. Yenə dost kimi onlarla da görüşəcək, bir problemi olanda onlarla da bölüşə biləcək. Belə deyək, içində biraz qalmayacaq ki, mən ailə mühiti görmədim və o artıq ailə mühitini öyrəşmiş. Əlbəttə ki, mütləq heç olmasa ailə mühitini uşaq görmüş olacaq. Həqiqətən çox gözəl təşəbbüsdür. Mən sizə uğurlar arzulayıram işinizdə və siz hal-hazırda Xəzər rayonunda fəaliyyət göstərirsiniz və dediklərinizdən də belə başa düşmək olar ki, artıq gənc ailələrin marağına səbəb olmuşsunuz, gəlirlər sizin təlimlərinizdə iştirak edirlər. Bəs bu mərkəzləri düşünürsünüz ki, yayarsınız digər bölgələrdə? Xidmət olaraq yayılmışıq. Yəni təkcə Xəzər rayonunda, Xəzər rayonundan kənar Bakının başqa rayonlarından da artıq Xəzər rayonuna gəlirlər. Amma mərkəz olaraq inşallah yəqin ki, bu layihədən sonra növbəti artıq layihələrdə yeni bir mərkəzlər açılması planda var. İnşallah. Biz Azərbaycanın müxtəlif həm də bölgələrində. Aha. Siz bayaq danışdınız 0-18 yaş arası o həmin himayədar ailələri verir və s. Bəs 18 yaşından sonra həmin uşaqlar, həmin gənclər hara yönləndirilir, nə işlə məşğul olurlar? Azərbaycanda fəaliyyət göstərən hökumət və qeyri-hökumət təşkilatları bu uşaqların konkret olaraq işlə təmin olunmasına şərait yaradırlar və yaradacaqlar da nəyə görə? Çünki 18 yaşına kimi uşaqlar artıq iş yeri tapmaq üçün xüsusi təlimlər keçəcəklər. Uşaqlar biləcəklər ki, iş yerini necə tapmaq olar, biz necə işləyə bilərik. Artıq onlar cəmiyyətdə özlərini aparmaq, düzgün rəftar qaydaları və s. mənimsədikcə, əlbəttə ki, 18 yaşından sonra müxtəlif, yəni bayaq dediyim kimi, təşkilatlar da, hökumət təşkilatları da yardımları və səylər nəticəsində uşaqları işlə təmin olunacaq. Gənclər, çox sağ olun gəldiyinizə görə. Mən də Tutu və Fariz Nəşə efirdik ki, artıq şikayətlənirlər ki, bizə sual verməyə imkan vermirsən. Mən də bu mövzuda, məhz bu mövzuda susmağı qərara aldım və sustum. Sağollaşmayı isə öz boynuma götürdüm. Çox sağ olun gəldiyinizə görə, ölkəmizdə də belə bir mərkəzi yaratdığınız və təmsil etdiyinizə görə. Təşəkkür edirik. Gənclər, söhbətimizin bu məqamında. Hansı məqamında? Elə bu məqamında gəlin süjetimizə baxaq. Baxaq. Heç siz magistratura tələbəsinin rektor vəzifəsini icra etdiyini görmüşdünüz? Eləsə süjetimizi izləyin. Maq Almaz gənc yaşda universitetin rektoru oldu. Bilirsiniz necə? Bakı Slavyan Universitetində rektor Kamal Abdullayevin təşəbbüsü ilə keçirilən bir günlük xəlifə günündə. Bundan əlavə, universitetin digər tələbələri də həmin gün müxtəlif rəhbərlərin vəzifələrini icra etdilər. Doğrudan da elə bir ki, indi bütün universiteti belə deyək, idarəçiliyi hal-hazırda sən eləyirsən və doğrudan da çox məsuliyyətli və hərdən bir həyəcanlandırıcı belə bir hisslər keçirdirəm. Amma ümid varam ki, günümün sonuna kimi çox belə gözəl, maraqlı fikir, yəni fikirlərim olacaqdır. 170 nəfər seçkilərdə iştirak edibdir. Mənim yerimə, yəni tərbiyə işləyici prorektor 15 nəfərin içərisindən 300 balla mən keçirdim birinci. Vəzifələrə təyin olunan xəlifələrin hər biri müxtəlif tədbirlər reallaşdırdı. Xəlifə Almazın ilk qonağı Serbiya səfiri Zauron Vajoviç oldu. Hətta aktyor Rasim Balayevlə görüş də təşkil edildi.
Xalq artistini böyük maraqla qarşılayan tələbələr ona zibil düşüncə tamaşasını göstərdilər. Rollarını məharətlə ifa edən gənclərin aktyorluq qabiliyyəti Rasim Balayevi razı saldı. İlk verilişimiz olacaq tələbə klubu. Burada gördüyünüz kimi iki qonağımız var. Tərcümə fakültəsi və pedaqoji fakültə. Fakültələr arası viktorina təşkil etmək istəyirik və həmçinin müəllim tələbənin gözü ilə adlı anketimiz sorğu təşkil olunacaq. Qalibi də kim mükafatlandıracaq? Biz artıq bir həftədir ki, bir komanda ilə işləyirik. Yəni bütün seçilən xəlifələr biz bir komanda ilə işləyib öz planımızı artıq yazıb əvvəlcədən rektorumuza vermişdik. Yəni bu gün xəlifə seçilən rektorumuza vermişdik. Bakı Slavyan Universitetində tələbə günü keçirildi. Müasir Azərbaycan gəncləri öz istedadlarını idarəçilikdə də təsdiq etdilər. You are my best friend. You are my everything. So don't leave me now. Uşaqlar susun da, nəsə çatmır. Nə çatmır? Bəlkə deyirəm dinamika yüksəldək. Necə? Axı necə dinamika yüksəldək? Yüksəldək, amma siz susursunuz ki, bizim musiqili qonaqlarımız var. Wow! I feel good. Bəli, bu istəkli qonağımız varsa, onları təqdim eləmək prosesi də elə mənim üstümə düşür. Belə isə qarşılayaq. Matap and the Ground qrupu. Buyurun, gəncər. I feel nice. Sugar and spice. I feel nice. Xoş gəlmişsiniz, Matt the Panda Ground qrupunun gəncləri. Özünüzü təqdim edin, biz də sizi daha yaxından tanıyaq. Adım Murad, ləqəbim Şah, rapper. Nicat, gitarist, Siso, alternativ rock, rap, Elmar, rap. Bəs Mehtab Underground, bu adı kim fikirləşib və necə oldu ki, məhz bu ad gəlir? Mehtab Underground, günəşin çıxdığı bir yerdir Mehtab. Underground yer altı rap təmsil edir. Maraqlıdır, mən istəyərim elə ilk öncə sizdən canlı ifa işləyək və gənclərimizə sizin ifalarınızdan daha yaxından tanış olsunlar. Olur. Buyurun. Sağ olun, gənclər, canlı ifa görə təşəkkür edirik. Və bildiyim qədərlə təzə mahnıdır. Aha, təzə mahnıdır, təzə bəstələdik. Aha, bəs mahnılarınızın, yəni sözləri, musiqiləri özə aiddir? Hə, hamı öz yazdığı mahnının sözünü yazır. Çox gözəl, mən istərdim sizin yaradıcılığınıza toxunaq. Sizin ifalarınız hansı janrda olur? Ümumiyyətlə, neçə ildir fəaliyyət göstərsiniz? Murad, artıq 5 ildir ki, mən öz fəaliyyətim davam edirəm, 6-cı ilə keçmişik. Deməli, bir albom, bir klip, deməli, konsert. Beynəlxalq proyektə iştirakım, Azərbaycan təmsil edilmişəm. Deməli, Siso'nun uğurları 2005-2006-dan sonradır. Deməli, o Türk Flex'in Azərbaycana gətirən ilk rapperdir. Flex sürətli rap deməkdir. Sürətli rap deməkdir. Bəs necə öyrənmişsən onu tez-tez deməkdir? Uşaqlıqda mən tez-tez danışırdım. Göstərə bilərsən bizə bir dənə tez-tez, məsələn. Tez-tez, göstər.
Ben bir yol ve desen bir haz, ben bulamadım yolumu da sen bir tarz. Ben bilemeden ölmete kafa tuttum, sen beni ezemeden ama geri durdun. Telepati neyim, benim tepede beni dolu sorgulama edilir. Yani yine deli uzakta değilsin, gelebilirim ancak denemedim. Aman aman neredesin, dur, bulamadan edebini vur. Yorumunu kendine, ben de mi kandım deli gibi estim. Nefesimi kestin İstanbul, bulamadan edebini vurmadan edebini. Birini de soramadan edebini, duramadan önümde yolamadan edebini. Beni, kefenimeli deli deli birine beni dinle. Neyse burası bu. Yoruldum yani. Çok koştum geldim. Şu yoruldum biraz su içmeye. Besmece öğrenmişsen bu testi. Avşarlıktan testsiz danışırdım ya. Böyle bir şey işte. Ben teze başladığında testsiz danışırdım. Hiç kim başa düşmürdüm ben dedim mesela. Aksine sen teze başladığında yavaş yavaş dinle. İndi başladın teze. Birazdan hayallerine testsiz refitmeyini görsünüz. Yani təcrübelenmersiniz. Murad bayağı kulisler dedin ki sen hansısa Türkiye'de səhvələmirəmsə birinciliği kazanmışsan. Nə üzrə olmuşdu bu? Birincilik yox. Belə deyək, ilk qardaşlıq dueti olub. Türkiye'de İstanbul Tak Rap Grupu ile olub mənim bu dietim, qardaşlıq dueti. Hazırda ikinci albuma salmışam bunu. Uğur Eren adlı rapperlerle işlemişik. Deməli, belə. Sizinlə tanışdıq doğrudan çox xoş idi. Sizə daha da uğurlar arz edirik. Uğurlarımız bizimsə olacaq. İnşallah. 2013-cü ildə bizim albumlarımız gəldi. Üçünüzün çıxardığı ayrı-ayrı albumlar. Siz ayrı-ayrı şeylerden bəhs edir. Bu rap. Dinlemek isteyenler bu albümü dinleyebilirler. Albüm 2013'te çıkacak inşallah. Delirdim i̇nşallah. Adında. İnşallah. Uğurlar arzu her birine. Ve maklar bizim ise artık efir vaxtımız sona çatır. Ve bizi izlemeye devam edin. Facebook'tan, Twitter'dan, verilişlerimizin tekrarlarınızı YouTube kanalımızdan izleyebilirsiniz. Hemçin teklif ve maraqlı izleyalarınızı da bizim Facebook adresimize maksimum.az'a gönderebilirsiniz. Fariz nefes alsın. Bizim ise grupumuzun ifası var. Görev tutun. Ne demek istiyor? Tutu demek istiyor ki haftanın 5 günü 18.20'de bizi izlemeyi unutmayın. İndi ise bir ifa. Bugünü ise bu kadar. Helalik. Karşılar yufularında gecelerimin karanlığında arzular.
yolunda. Bir basla şeytan donunda.